Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Vətən müharibəsi qəhrəmanı xüsusi təyinatlı qüvvələrin komandanı general-leytenant Hikmət Mirzəyevin evini oğru girib. Bakupost az xəbər verir ki, hadisə generalın saray qəsəbəsində yerləşən evində baş verib. Evin əşyaları oğurlanıb generala külli miqdarda maddi ziyan deyib. Məlumata görə ev Mirzəyevin daimi yaşadığı mənzil deyil. Orada it və mühafizəçi olmasına baxmayaraq oğurluq hadisəsi baş verib. Faktla bağlı Abşeron rayon polis idarəsinin saray polis bölməsində araşdırma aparılır.